Pleural effüzya haqqında danışdığımız zaman plevra boşluğunda toplanmış bəhsi keçən maye, transudat və ya eksudat olur. Bunların hamısı başınızı qarışdırıb sizi yora bilər. Ona görə də gəlin bunları bir qıraqda yazaq. Burada biz ya eksudat ya da transudat haqqında danışırıq. Bu ikisi arasındakı fərq həmin mayenin o boşluğa gələnə qədər keçdiyi yoldur. Başqa sözlə, maye o boşluğa necə gəlir? Bunun çoxlu səbəbləri var. Məsələn, kimdəsə ürək çatışmazlığı, qaraciyər çatışmazlığı və ya pnevmoniya, qırmızı qurdeşənəyi varsa, bunları iki şeyə əsasən ayrı edə bilərik. Transsudat və eksudat maye bu şeyləri necə baş verdiyini diferensiasiya etməkdə kömək edəcək. Normalda haqqında danışdığımız eksudat iltihabi bir şeydir. Məsələn, pnevmoniya kimi. Transsudat isə hidrostatik təzyiqi dəyişdirən bir şeydir. Bağışlayın, səhv yazdım. Statik təzyiq. Yəni maye sızıntısı ya damardakı təzyiqi dəyişdirən ya da damarlarda iltihaba səbəb olan bir şeyə görə olur. Bu ikisini bu cür fərqləndiririk. Gəlin buradakı təsvirlə başlayaq. Gördüyümüz şey normal damarın təsviridir. Burada damar divarını görürsünüz, düzdür? Buradan çıxan şeylər isə bizim endotel hüceyrələrimizdir. Bu kiçik sarı nöqtələr zülalları göstərir. Daha dəqiq desək, plazma zülallarını. Bu göy axıntı isə bizim mayemiz olacaq. Bu normal damardır. Normada hər şey bərabərdir. Damarlardan sızan hər hansı bir maye yoxdur ya da damarın içinə axan bir şey yoxdur. Bu bizim normal vəziyyətimizdir. İndi isə aşağı gəlib normal olmayan bir şeyə baxaq. Buradakı ikinci təsvirə diqqət yetirək. Burada gördüyümüz transudat sızıntını göstərir. Transudat sızıntı varsa nə baş verəcək? Görəcəksiniz ki, bizdə normal halda olandan daha az plazma zülalları var. Nəticədə az plazma zülalının olması mayenin xaricə doğru yer dəyişməsinə səbəb olacaq. Gəlin rəngləri dəyişim. Beləliklə haqqında danışdığımız mayeni görə bilərik. Zülal azlığı mayenin endotel hüceyrələrinin arasından keçib damardan sızmasına səbəb olacaq. Yəni mayen çıxacaq. İndi görəcəksiniz ki, damarlardakı endotel hüceyrələri dəyişməyib. Damarlar eyni görünür və endotel hüceyrələri hələ də yanaşı durublar. Endotel arası sahə əvvəlki normal halla eynidir. Fərqli olan yeganə şey burada zülalın az olmasıdır və bu da mayenin xaricə axmasına səbəb olur. Transudat sızıntı başqa cür ürək çatışmazlığı zamanı müşahidə oluna bilər. Bayaq bu haqda danışmışdım. Ürəyimiz buradadır, düzdür? Burada ürəyimizi çəkəcəyik. Bilirəm, bu real ürək deyil. Əsas odur ki, başa düşürsünüz. Bilirik ki, ürəyimizin 4 kamerası var. Bunlar sağ qulaqçıq, sağ mədəcik, sol qulaqçıq və sol mədəcikdir. Deyək ki, insan sol ürək çatışmazlığına əziyyət çəkir. Yəni ürəyin sol tərəfində çatışmazlıq var. Bu bizim ürək çatışmazlığımızdır. İndi nə baş verəcək? Bilirik ki, sol tərəfdə çatışmazlıq zamanı ürəyin sol hissəsində yüksək təzyiq olacaq. Bu zaman ürəyin sol tərəfindəki qan ağciyərlərə geri qayıdacaq. Budur ağciyərlərimiz. Əgər təzyiq yüksəlirsə, qan ağciyərlərə və ağciyərdəki damarlara qayıdır. Bu da təzyiqdə yüksəlişə səbəb olur. Transudata səbəb olan şey hidrostatik təzyiqin yüksəlməsidir və nəticə olaraq burada da eyni ideya hökm sürür. Bu maye burada qalacaq. Maye endotel hüceyrələrin arasından keçib çıxacaq, çünki təzyiq yüksəkdir. Damardan çıxan bu maye plevra boşluğuna sızacaq. Elə plevral effüzyanın da məqsədi budur. Görəcəksiniz ki, zülallar çölə axmır, çünki onlar endotel hüceyrələrinin aralarından keçmək üçün çox böyükdürlər. Amma kifayət qədər təzyiq ilə maye buradan xaricə sıxıla bilər və bu sızıntı elə bizim transudat adlandırdığımız şeydir. Üçüncü ssenari isə belə olacaq. Burada eksudat haqqında danışırıq. Bu necə baş verir? İlk olaraq fikir verməlisiniz. Bu damar qalan damarlardan daha böyük görünür. Bu da böyükdür və bunun yanında eksudat yazacağım. İndi görürük ki, bu damar digərindən böyükdür. Gəlin yadımıza salaq. Eksudatla bağlı spesifik şey nə idi? İltihabı prosesin olmağı. İltihabı proses zamanı damarlarımıza nə olur? Onlar genişlənəcək, düzdür? Daha da böyüyəcəklər. Bilirik ki, mayedə və zülalların hərəkətində durğunluq olacaq, amma damar daxilində dövr edəcəklər. İltihab ssenarisində endotel hüceyrələrimizin nə qədər aralandığını görürsünüz. Endotel arası sahə genişlənir. Geniş endotel arası sahə o deməkdir ki, ancaq maye xaricə çıxmayacaq, başqa bir şey çıxacaq. Amma nə? Mayenin içində nə olacaq? Əgər zülal cavabını verirsinizsə, tamamilə haqlısınız. Maye ilə birgə zülal da çıxacaq. Eksudativ plevral effüziyada effüziyanın içində maye və zülal qarışığı olur. Gəlin bunu yazaq. Bizdə eksudatımızda həm maye, həm də zülal olacaq. Transudatda isə yalnız maye görürük, çünki ora heç nə sığmır. Bəs bunu müəyyənləşdirmək üçün nə test edirik? Kiminsə plevral effüziyası varsa, əlbəttə ki, torosintez edirik. Bu deməkdir ki, biz iynəni boşluğa daxil edirik, mayeni plevral boşluğundan çəkirik və test edirik. Bu test üsulu light kriteriyası adlanır. Light alimin adıdır, amma ingiliscədən işıq mənasını verdiyi üçün lampa çəkəcəm. Bu mənim lampamdır. Gəlin lampanın aşağısına düzəldək. Bu light kriteriyasıdır. Testin nəticələri bu cür alınır. Onların həmin mayedə baxdığı zülalların, xolesterinin, trigliseridlərin mövcud olub-olmamasıdır və əgər onlar mövcuddursa, yəni zülal, trigliserid qısaca iri molekullu birləşmələr görürlərsə, deyirlər ki, bu eksudatdır. Amma testin nəticəsində az miqdarda zülal, az miqdarda hissəciklər çıxır. Çünki onlar bu balaca boşluqlara sığa bilməzlər. Deməli, bu transudatdır. Bu üsulla plevra boşluğunda hansı tip mayenin olduğunu və bunun səbəbini deyə bilərik. Transudatın ssenarisində zülalların endotel arası sahədən çıxmadığını bildiyimiz üçün zülal görünməyə bilər. Bu transudat nəticəsini daha çox təsdiqləyir.
işləyəcək. Müzakirə etdiyimiz şeylər haqqında fikirləşin. Transudat zamanı hidrostatik təzyiqdən danışırıq. Bu da ürək çatışmazlığı, qaraciyər çatışmazlığı deməkdir. Bu şeylər təzyiqi dəyişir. Hətta böyrək çatışmazlığı olan şəxslər də bura daxildir. Çünki böyrək çatışmazlığı zamanı bilirik ki, xəstələrdə zülal azdır və az zülal damardan mayenin sızmasına səbəb olur. Bayaq toxunduğumuz iltihab ssenarisində iltihaba qarşı cavab reaksiyasına səbəb olan şeyləri yadınıza salın. Bu ağciyərdə ən əsası pnevmoniya ola bilər. Həmçinin bayaq nümunə kimi istifadə etdiyimiz qırmızı qurdeşənəkdə iltihabı prosesdir. Bu terminləri eşidən kimi nəyin baş verdiyi haqqında fikirləşin. Bunun səbəbi və damar səviyyəsində nələrin baş verdiyi haqqında düşünün.